Etməsin heç kimi qoy, Haqqı Taala atasız. Yoxdur 5 günlük olan ömürdən məna atasız. Necə izah eləyim mən bu dərin dəryanı, çünki yazmaqla qutarmaz böyük mənanı. Neçə dostla qohum ilə sürəsən dünyanı, ata yoxdursa demək boşdur bu dünya atasız. Etməsin heç kimə qoy, Haqqı Taala atasız. Bir kəsin ki ola var dövləti, cahi cəlalı, xalq arasında şanı, şöhrəti, əqli, kamalı, ola qardaş bacısı, dostları, əhli ayalı. Yenə hiss eylər özünü həmişə tənha, atasız. Etməsin heç kimə qoy, Haqqı Taala atasız. Sevsə hər kim atanın saxlasa gər hörmətini, Allah ol kəsdən uzaq eyləməz öz rəhmətini. Atanın qədrini bil, vurma yerə zəhmətini. Çox çətindir eləmək bir işi bərpa, atasız. Etməsin heç kimə qoy, Haqqı Taala atasız. Tanrı xəlq eləyib insanı gətirdikdə cana, bəxş edər valideyn vasitəsi ilə cahana. Nə qədər dahi, müqəddəs böyük ad olsa ana, gələ bilməz həyata bir uşaq əsla atasız. Etməsin heç kimi qoy, Haqqı Taala atasız. Bir nəfər vardı Məsiha, bir nəfər vardı Məsiha, deyim ondan yeridir o, qeybdən xəlq olunub, qeybə çəkilmiş, diridir. Bu da Pərverdigarın möcüzəsindən biridir ki, bu dünyaya gəlib Həzrəti İsa atasız. Etməsin heç kimi qoy, Haqqı Taala atasız. Ata haqqında bunu söyləməyə haqqım var. Onu inkar eden Allah'ını eyler inkar. Ey ilahi, məni qoy əlsiz, ayaqsız, bimar. Ey ilahi, məni qoy əlsiz, ayaqsız, bimar. Rəhm elə qoy məqinan Pərvizan atasız. Rəhm elə qoy məqinan Pərvizan atasız. Mən analarımıza da qurban olaram. Valla bu ata-ana mövzusu çox böyük mövzudur, çox. Biraz nəinki mən eləmə şair deyirəm, özümə şair deməyə haqqım çatmır. Şairlər əziyyət çəkirlər bu mövzuda yazanda. Mən yazıq anama çox zülm elədim. Mən yazıq anama çox zülm elədim. Ağladım gecələr, qoymadım yatsın. Mən onun yuxusuna haram qatdıqca o yazıq yatmadı, başıma qatsın. Deyərdi nəyəsə bir də əl vursan, tutaram əlini yandırıram sonda. Bunu heç bir kişi dana bilməzdi, hamının anasının dediği sözdür. Abala əl vurma, əlbi yandıraram. Deyərdi nəyəsə bir də əl vursan, tutaram əlini yandırıram sonda. Bir dəfə kibritdən əlim yanmışdı, anamın ürəyi yanırdı onda. Anamın ürəyi yanırdı onda. Çox sağ olun, Allah var eləsin. Biraz keçək dünyavi şeir qəzələ. Onları yaxşı yazırıq. Maşallah, onlar da pis deyil. Çalış.
Çalış. Çalış. Çalış, bu dünyanın kumar oynama. Çalış, bu dünyanın kumar oynama. Kartı o paylayır, kartı o basır. Ona uduzmayan kumarbaz yoktur, o taban almıyor, tabanlamasın. Bu dünya hiləgər qoca qadındır. Bu Şah Süleymanın taxtını alıb, o səni öyrədir keyf eləməyə, bir gün ayılacaqsan vaxtını alıb. İçində toy, hüzur olan bir mağar, birini öldürər, birini doğar. Bir kilo kızımla hamımızı boğar. Bir gram utanıb ölməz bu dünya. Şah olsan sancılar qəlbinə ox gəlib gedər. Biri aç, o biri tox gəlib gedər. Şah olsan saraya çox gəlib gedər. Ölsən araya gəlməz bu dünya. Bir gram utanıb ölməz bu dünya. Gedir insan ömrü bir kino kimi. Gedir insan ömrü bir kino kimi. Rejisor her rolda oynadır onu. Öləndə kinoya ad axtarırlar, adını qoyurlar filmin sonuna. İndi sən Pərvizdə güya filmdə özünü ağıllı rola vermişsən. Dünya 5 günlüydü diye sen ne kadar 5 günler yola vermişsən. Gəzim qüsulsuz alım dəstəmaz, qəzasız vaxtında düz qılım namaz. Əgər əməlimlə gəlmirsə taraz namazım Allahın nəyinə lazım? Musiqi, meyxanam, səsim sevilsə, bu səsi sevənlər ey kaş ki bilsə, mənim oxuduğum Qur'an deyilsə, avazım Allahın nəyinə lazım? Dərdliyə lazımdır, dərdinə lazım. Bu şeirim Allaha gedməsin acı. Allahın heç nəyə yox ehtiyacı. Nə yazım Allahın nəyinə lazım? Nə yazım Allahın nəyinə lazım? Çox sağ olun, diqqət bizə görə qardaşlar. Allah mübarək eləsin. Buyur, Rəşad da bilsin, inşallah da kimdə var bilsin. Mən uşaqdım, nə qəmim vardı, nə də qəm çəkməyə bir vaxtım olardı. Fikrim ancaq küçədə məhlədə tindəydi, gözləyərdim ki nə vaxt məhlət olardı. Yadımda taxtadan düzəldərdi yapdama, məhlədə düşərdi dava partapar. O vaxt ki oyunlar doğurdan da qəşəydi, kəş o günlər əlimə bir də düşəydi. Lələylə, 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 lələylə. Yadıma düştü uşaqlıqdakı gizləm taç, gözləyərdi gözünü kimsə yumar qaç. Ya da ovcunda biri nəysə gizlədərdi, soruşardı denən ansında deyim aç. Ya ondan ya bundan halva çörək dükanda, uşaqlar bu cürlə düzəldərdi komanda. Ben ölşəm, adam bəndə düşəydi, kaş o günlər əlimə bir də düşəydi. Biz uşaq vaxtı pulun fərqinə az vardı, publikum turba şəkillərini yığardık. Salqa oyununda birim hamısı deydi, bir mindi iki şərti qoyardık. Yadımdan taxtadan var idi
Gözəldi o vaxtki oyunlarla həyatımız. Biri ortada qaldı, biri yetdi şişeydi. Kaş o günlər əlimə bir də düşeydi. Bir zamanlar mən uşaqdım, nə gəlim vardı, nə də qəm çəkməyə bir vaxtım olardı. Fikrim ancaq küçədə məhləbətindəydi. Gözləyərdim ki, haçam məhlə dolardı. Gün oldu, ay oldu, il oldu, zaman oldu. O günlər, o aylar, o illər güman oldu. Vergiyim, öfyatım, əcəb yaxşı peşeydi. Kaş o günlər əlimə bir də düşeydi. Gün oldu, ay oldu, il oldu, zaman oldu. O günlər, o aylar, o illər güman oldu. Vergiyim, öfyatım, əcəb yaxşı peşeydi. Kaş o günlər əlimə bir də düşeydi. Çox sağ olun, Allah mübarək eləsin bizə.